Azərbaycan-Rusiya sərhədində yerləşən Samur gömrük postunun qarşısındayıq. Artıq 10 gündən çoxdur ki, qonşu ölkəyə keçmək istəyən yük avtomobillərinin burada böyük növbəsi müşahidə edilir. Hər keçən gün isə növbələr azalmaq əvəzinə daha da artır. Samur gömrük postundan verilən məlumata görə hazırda 1500-dən artıq yük maşını Rusiya tərəfə keçmək üçün növbədə dayanıb. Qonşu ölkəyə pomidor, kartof və digər kənd təsərrüfatı məhsulu aparan sürücülər həm günlərlə növbədə qalmaqdan şikayətlənir, həm də məhsulların xarab olmasından narahatdırlar. 7 gündür qardaşım. Nə aparsan, aparsan. Pomidordur, Rusiya. Baxın, nə əziyyət çəkirsiniz? Əziyyət elə budur da, əziyyət burada durmaqdır. Bütün günü salyarka işlənir, əziyyət çəkirik də. Pulumuz boşu-boşuna gedir. Əziyyət budur. Məhsul necə? Məhsul da xarab olur, əlbəttə ki, xarab olur. Onun müddəti var da. Elə xaladiniko demək deyil ki, elə aylarla durmalıdır bunun içində. Belədir, qardaşım. Torpaqlı zatdır, də dayanır o da tozun altında. Yani şərait yaxşıdır. Əlbəttə ki, zay olur. Neçə gündür xaladinik işləyir. Hamısı gedir də, rasxoddur. Üstündən gedir, mal üstündən gedir, xarab olur. Vaxtında çatdıra bilmirik. Əziyyət valla burada yazlar imkanat yaxşıdır. Əziyyətimiz fəqat bu dayanmadır burada. 10 gün burada durma, 8 gün burada durma, hey gidip gelme, gidip gelme, hey sat da yoxdur. Maşının içinde otur, git, gel, bak ne oluyor, git. Hiç problem fəqat bunlardır. Sürücülər bildirir ki, yaranan problem Rusiya tərəfi ilə bağlıdır. Belə ki, qarşı tərəf gömrük rəsmiləşdirilməsini ləng həyata keçirdiyi üçün uzun müddətli növbələr yaranır. Deyirlər, ruslar işləmir də. Deyirlər, yox, işləmir də. Gec buraxırlar. Azərbaycana girirsən 10 dəqiqə sənədlərinə formit eləyirlər. Söz getdin. Amma keçirsən rus tərəfə, rus tərəfdə işləmirlər. Günə 300-350 dənə buraxsalar keçərik. Amma buraxmırlar axı. Elə gün olur 200 maşın gedir, elə gün olur 250 gedir belə. Çətinlik deyəndə bizim tərəf işləyir, nəsə o tərəflər işləmir. Azərbaycan qəşəng işləyir. Fakt göz qabağındadır da. Gərək qabaq getsin ki, biz də gedək. Yaranan problemlə bağlı Dövlət Gömrük Komitəsindən bildirildi ki, son günlər mövsümlə əlaqədar ölkəmizdən keçən tranzit yük maşınlarının sayı artıb. Rusiya tərəfində yerləşən gömrük keçid məntəqəsinin infrastrukturu isə gün ərzində 300-dən artıq yük nəqliyyat vasitəsinin keçidini təmin etməyə imkan vermir. Bu da öz növbəsində növbələrin yaranmasına səbəb olur. Sərhəd keçmə prosesinin intensivliyinin artırılması məqsədi ilə ölkəmizin gömrük orqanları qarşı tərəfdəki həmkarları ilə danışıqları davam etdirir və sıxlığın aradan qaldırılması ilə bağlı müvafiq tədbirlər görülür.